Xarici İşlər Nazirliyi Türkiyədə təbii fəlakət nəticəsində həlak olanlarla bağlı başsağlığı verib. Xarici Siyasət Qurumu bununla bağlı Twitter'da paylaşım edib. Paylaşımda qardaş Türkiyənin İstanbul şəhərində qasırğanın ölüm hallarına, yaralıların olmasına və dağıntılara səbəb olması bizi dərindən kədərləndirdi. Təbii fəlakət nəticəsində dünyasını dəyişənlərin ailələrinə başsağlığı bildirir, yaralılara Allahdan şəfa dilirik deyə Azərbaycanın Xarici İşlər Nazirliyindən bəyan edilib. Qeyd edək ki, Türkiyənin İstanbul şəhərində dünəndən başlayan qasırğa bugün də davam edir. İstanbul, Zonguldak və Kocaeli'də təbii fəlakət nəticəsində həlak olanların sayı 6-ya, yaralıların sayı isə 44-ə çatıb. Devrildi, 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 devrildi.